Cəfər Cabarladına Azərbaycan Film Kinostudiyasının istehsalı. Mərkəzi televiziyanın sifarişi ilə. Frəngiz. Ssenari müəllifi Bayram Bayramov. Quruluşçu rejissorlar Əbdül Mahmudov, Ənvər Əbluç. Quruluşçu operator Fəramiz Məmmədov. Quruluşçu rəssam Kamil Nəcəfzadə. Bəstəkar Fikrət Əmirov, səs operatoru Əsəd Əsədov. Rejissor Məmmədov, operator Novruzov. Qrim rəssamı Vahidov, montaj edən Mahmudova. Assentlər Qasımov, Nağiyev, Əlizadə, Quliyeva. Redaktor Kərimzadə. Çalır Azərbaycan Televiziya və Radiosunun kamera orkestri, dirijor Nazim Rızaevdir. Filmin direktoru Qasım Səfəroğlu. Görəsən, nə oldu burada? Kim nə deyir desin, inanmaram Musa kişi bir adama qara yaxa. Heç ağlım kəsmir. Amma Feyzinin də cinayətə əl atması ağlı batan deyil. Adlı sanlı çobandı, qabağcıl briqadirdi. Əlbəttə komissiya ayağa verməz onu. Bəs, belə şey olsaydı Muradın gözündən yayınmazdı. Düzdür, başı qarışıb disertasiya. Elə söz də ondadır, başı qarışıb disertasiya. Niyə dayandın, Əsəd ola dayı? Dedim, bəlkə yol yorub səni, dincin almaq istəyirsən. Sür, Əsəd ola dayı. Dincimi sonra da alaram. Rollarda Frəngiz Vəfa Fətullayeva, Murad Rasim Balayev, Feyzi Şahmar Ələkbərov, Musa Həsən Qara, Ziba Hökumə Qasımova, Məsmə Sədayə Mustafayeva, Alxas Ötkəm İskəndərov, Davud Gümrah Rəhimov, Elxan Muxtarmaniyev, Bahadur Bahadur Əliyev, epizodlarda Burcəliyev, Əliyeva, Kərimzadə. Murad müəllim. Hə? Bora baxın. Frəngiz? Yoldaş Tahirova gəlir. Nə gözəl yerlərdi. Burada bircə həftə Muradla qalsaydı. Həftə nədir? Bir günə söz var.
Haçandı görmürəm Muradı. Nə yaman xəyala dalmısınız? Yoldaş Tahirova. Murad? Bağışlayın. Deyəsən səhvim oldu biraz. Belə desəm necədir? Yoldaş Raykom katibi. Bu rəsmiyyət nə üçündür alim yoldaş? Heç yerinə düşmür. Niyə düşmür? Biz kətçi babayıq, çöl adamıyıq. Sizsə rəhbər işdəsiz. Yaxşı, mən təslim. Niyə sən sevinmirsən? Xoş gördük. Niyə sevinmirəm? Adamlar baxır. Əcəbdir. Halalcı ərimlə qucaqlaşmaq ixtiyarım yoxdur. Ər? Ər arvad olmağımız yadındadır hələ? Lap mat qalasıdır. İgid bastığını kəsməz, haqlı olsan da az danla məni. Görürsən ki, günahımı alıram boynuma. Hər dəfə belə deyirsən. Amma sonra yenə bildiyini eləyirsən. Hər dəfə. Öpüşün! Öpüşün mənim balalarım! Dilini dinç qoy! Qoca arvatsan, digər danışığını bilmirsən. Onu bilmək olmaz kimdir qoca, sən yoxsa mən? Ay arvat, çiri görək bir! Raykom katibinə evə söz deməzlər, yadında saxla bunu! Sən Allah ağıl öyrətmə, Raykom katib olanda nə olar? Kətib də bizim ki adam deyir, nə olar qucaqlaşıb öpüşəndə? O öz işləridir, qarışma, çəkil dur qıraqda. Bircə bu xasiyyətin məndə olaydı, ay Musa. Ölməzdim ki heç. Bildiyin qarındadır, söz almaq olmur səndən. Sonra da deyirsən, elə olmadı, belə oldu. Elə ki, dedilər, Firəngiz xanım gəlir, söz qoydum ki, bu dəfə hər şey danışacaqsan ona. Nə bilirsən hamısını, qoymaram yaxanı qırağa çəkəsən. İndi hünərim var, danışma gör gülünə. Abırdan salma mənə, ay Ziba, o söhbətin heç yeri deyil. Laf yeridir, düz sözə nə yerinə mağam, bilmirəm nədən çəkinirsən, ne nədən? Niyə bir şey başa düşmürsən, Firəngiz? Əsədullah dayım. Bu hikkəli cavan Muraddır, tanış olun. Tahirov. Xoş gördük bana. Xoş gündür. Əsədullah dayı, gedin, maşın lazımdır. Oldu. Təzə şoförindir? Hə, İskəndər dayı təqəldə çıxıb. Yaşlı adamdır yenə. Dedikodudan qorxursan? Nə danışırsan, Murad? Bax, hərlə arvad günlərlə biri-birinin üzünü görməyə bilmişim. Ayıb olsun, bu nədir? Gör bir sənin ağlına nələr gəlir, heç gözləməzdim. Yəni? Kəs səsini, səhərdən baş qulağıma varmısan! Ürəyimdə nə var, hamısını deyəcəm. Elə bilmək ki, qorxub eləyən olacaq səndən aymısa, bildin? Ay arvat, dedim ki, yerim ağabeyim, bay! Kimdir, ferman edir, heç dərdim olmazdı. Musa, yoxsa arvadı Ziba! Ey, Feyzi! Mən də deyərəm, ha! Ay Ziba, deyinməkdən əl çək! Nə vermisən bu kişiyə ala bilmirsən, bəsdir! Bilmirəm nigaranlığım nədəndir. Nə nigaranlığım olacaq, nigaranlığım zadım yoxdur. Amma giz yerinə qoyma məni, daha hal qalmayıb məndə, qalmayıb. Gərək dissertasiyanı qutaram, yazmağa əlim gəlmir. Dayan! Nəfəsini dər biraz, özün də yavaş danış. Görürsən, heç qulaq asmaq istəmirsən mənə. Yox, deyəcəyim. Düzü darxıram sənsiz. Axı, biz ər-arvadıq. Biz ər-arvadıq. Niyə başa düşmürsən? Cəmaat bax. Qoy baxsınlar! Öz arvadımla danışıram, ki mənə? Bəlkə bu söhbəti sonraya saxlayaq. Yaxşı. Səhər danışarıq. Səhər tezdən qayıdıram. Tezdən? Hı-hı.
Ne olar? Yaxşı yol. Murat, niye acığın tutur? İş yoktur. Üst üste koyup gelmişim. İmkan olsaydı kalardım, dincelerdim. Olmaz da. Raykom katibisən, o boyda rayona rəhbərliyi eləyirsən. Bir iclasdan çıxıb o bir iclasa girirsən. Ətiyax planı, yum, tərəvəz, pambıq, üzüm planı, bu sənin üçün daha vacibdir. Mən nə düşürəm yadına? Sən burada işe göre gelmişsin. Küsürsen. Yaxşı. Akşam giderim. Akşam üstü. Acabdi. Sağ ol ki, erinle ne az ne çok, birce gün bir yerde olacaksın. Böyük səxavətdi. Niye beni bu kadar kınıyırsan Murat? Öyle danışırsan göğe bu işlerde tekçe benim günahkar. Birce bileydin, nece istiyorum bir yerde olaq. Sen de işinle meşgulsan, bütün yüreğini vermişsen ona. Ama ben sana bir söz demirəm, hiç vaxt da demirəm Murat. Sen ise istiyorsan beni evde oturdasan. Beni de başa düş, Murat. Yaxşı, bəsdir. Bu söhbətin axırı yoxdur, ara yerdə qanımız qaralacaq. Onu düz dedin. Bir sualıma da cevap ver qutaraq. Dünya görüşləri müxtəlif olan iki adam bir-birini sevə bilər? Bilirəm nə demək istəyir. Geç-geç görüşürük. Uysa istəyir mən həmişə yanında olum, hər gün, hər saat. İstəyir qulluğunda durum. İstəyir bizdə ev eşiyi olaq hamı kimi. İşdən gələndə arvadı qabağına çıxsın, çay çörəyini versin. İstəyir uşaqları olsun. Düzüm özüm də istəyirəm. Amma işimlə bir araya sığmır bu istəyim. Bəlkə çıxım işdən. Gör ağlıma neler gelir. Özümü de gülmek tutur. Evveller dil tapabilirdik, indi olmur. Görünür böyle hayat bezdirir Murad'ı. Axtarsam ben de bezmişim. Bu uzun uzadı mübahiselerden, güzeşlerden bezmişim. Güzeş deyəndə ne güzeşdi? Her halde ya o, ya mən geri hayata bakışması değişir. Yaman çok çekirsin. Anan necədi? Necə olacaq? Gözü yoldadır, gözləyir nə vaxt gəlini təşrif buyuracaq. Ayıq ol, arvad bir həftə səni buradan buraxmayacaq. Elə durub oturub, hey sənin fikrini eləyir. Deyir, ac qaldı, susuz qaldı. Ürəyi yanır. Anadır da. Yaxşı, gedək. Frangiz xanım, xoş gəlmişsiniz. Nə vaxtı sizin yolunuzu gözləyirik. Xoş gəlmişsiniz. Xoş gördük. Xoş gördük Frangiz xanım. Zəhra xala, nə var, nə yox, xoş gördük. Xoş gəlmişsən qızım, kızım, eşitdim gəlmişsən, elə sevindim ki. İnanma onun sözünə, nəfəsi gedir, gəlir yalan. Musa kişisi baxlayana yenə də qırğındasın. Olsuz olmur da. Necə olmur, barışığa gəlin. Barışıq nədir, qoy əvvəlcə günahlarını yub təmizləsin, ondan sonra fikirləşərəm görüm, barışmaq olar, olmaz. Bəs, ay Ziba, Frangiz xanıma baş ağrısı vermə. Musa kişi, mən nəsə başa düşmürəm, nə olub axı? Ziba xala nə danışır? Ziba xalanın danışığından heç fələk də başa çə bilməz. Ay balam, gedin davanızı evinizdə eləyin. Frangiz xanım yol yorğunudur, dincəlmək lazımdır ona. Musa kişi, bağışlayın. Məni yun qırxımı maraqlandırır. Fərman da, gedək, buyurun.
Bir buna bakın yoldaş Tayrova, görün ne güzel yumdu. Kızıldı, kızıl. Asıl kızıldı. Onu da deyim ki, her kuzudan 5 kilo bile yum kırırıq. Murad müəllim de disertasiyasında bunu yüksek kıymetlendirir. Elə olsun da onun kıymetini az bilmirsən. Bu Ziba arvad dilini dinç koymur da. Rengiz hanım, bu yundan toxunan xalça, gəvə 100 il keçə rəngini itirməz. Ne deyim, cins qoyundu. Əti də dadlı olur, özü də o birilərindən 3 qat artıq verir. Südü ki, xalis yağdır. Hələ onu demirəm ki, ildə 2 yol balalayır. Əlbəttə, məsələyə elmi cəhətdən yanaşılsa. 1-2 ağzı göçək vardı, inanmırdı buna. Deyirdilər, yığışdıraq bu işi. Sağ olsun yenə Murad müəllim. Vaxtında dadımıza çatdı bizim. O ölümü ilə sübut eləyər kim haqlıdır, biz de işimizlə. Bəs necə? Frəngiz, anam gözləyir. Yaxşı, uğurlar arzulayıram sizə, sağ olun. Sağ olun, yaxşı. Musa kişi, vaxt tapan kimi gəlin yanıma. Baş üstə Frəngiz xanım. Qabağını alarsız, sakitləşib oturar hamı yerində. Kaş söz söhbət olaydı. Sonra ne diyeceğiz? Sonra da ki, varsın çok isterdik. Ailelik için arzumuzdu ki, bizim hayır işimizde iştirak eliyesiz. Bugün uşağın alkasın toydu. Bugün? Bel bugün. Sizin sayenizde oğlum gözlediğimizden 2 gün evvel teze bey olur. Frəngiz hanım, düzü fikrimiz bu idi, şənbe günü mağar quraq. Xəbər çatdı ki, siz gelirsiniz. Dedim, lap yerine düştü bu. Cavanların baxtındandır, şen keçer toyumuz. Ona göre de bugüne saldım. Oh, o da teze ve giyinip geçinip gezir. Hoş gelmişsiniz. Sağ ol. Üzüne demeyi olmasın, ağıllı uşağıdır. Murad müəllim deyir çalışsa alim olar. Lap namizetten zaten. Hele bu fikirle toyun deliyirəm. Payızda aparıb koyacağım üstüne. Hoşbaxt ol Alxas, mübarəkdir toyun. Kim olursa ne ol, zahmet sever ol, əməyə xor baxma. Hoş geldiniz, Frəngiz. Sağ olun. Həmişə siz gələsiniz. Hoş gününüzə gələk. Elxan, əliyyəti görüm. Belə, bu saat. Lazım deyil, Feyzi. Necə lazım deyil? Dədə baba adətimizdir, əziz qonağın ayağının altında qurban kəsər. Dedim ki, lazım deyil. Nə olar, qonağın sözünə zaval yoxdur. Bir də təvəqqə eləyirəm, toya buyurasınız. Yaxşı, gələrik. Gəl gedək. Murad, düzünü de. Feyzinin sürülərində vəziyyət doğrudan yaxşıdır. Komissiya yoxlayıb hər şeyi. Məlumatı da mən vermişəm. Sən? Hə. Qəribədir. Burada qəribə nə var? Mən tədqiqatı Feyzinin sürülərində aparıram. Qoymaram savadsız kənd zootexnikləri burunlarını ora soxsunlar. Kim ixtiyar verib onlara? Əgər mənim dissertasiyama şübhə varsa, qoy alimlər gəlib onu yoxlasınlar. Daha hər yerindən duran yox. Dissertasiyanın öz yerində. Komissiya safxozun işini yoxlamağa gəlmişdi. Birinci növbədə Feyzi Əbdülbəyon sürülərindəki vəziyyəti. Maraqlıdır. Sən niyə məsələyə qarışmısan? Rayon təşkilatlarını da yanlış yola salmısan, hansı məqsədlə? Heç kəsi azdırmaq fikrim yoxdur, dediklərimin də üstündə dururam. Yaman özündən razısan, Murad. Bu xasiyyətindən xəbərim yoxmuş. Hələ ki, qəti bir söz deyə bilmərəm. Amma safxoz direktorun fikri mənə bəllidir. O, Feyzinin saxta məlumatlar verdiyini təsdiq edə bilər. Ayaq üstə ölür o, pensiyaya göndərmək lazımdır. Amma Feyzi texnikum qutarır, ona görə də qoca yerini itirməkdən qorxur. Feyziyə arxayınam, özümdən çox inanıram ona. Adama qara yaxmağa nə var ki? Yaxşı rahatlığın var. Afərin. Sənə görədir, hamısı. Bezdik yolunu gözləməkdə.
Sənsə gəlib çıxmırsan. Mən də uzun gecələri tək oturub öz-özümlə danışıram. Əcəb işdi. Belə dəmdəsgah düzəldib. Hələ narazıdır da. Nəyin çatmır, Murad? Gərək dilimlə deyəm. Darıxmısan. Güya bilmirsən. Darıxmışam. Mən də. Güman eləyirdim ki, gələrsən, bu damdaş nəfəsinlə qızar. Məni də qızdırar. Onda bu divardan uyana nə var? Hər şeyi unudarıq. Bir sən qalarsan, bir mən. Sən, bir də mən. Sən, bir də mən. Nağılda olduğu kimi, biri vardı, biri yoxdu, yeryüzündə bir Murad vardı, bir Frəngiz. Burada göydən üç alma düşdü, nağıl da bitdi. Bizimki niyə belə gətirdi? Bunun axırı olacaq ya yox, axı biz də adamıq. Əlbəttə, olacaq. Sənsiz bir günüm yoxdu. Gündüzlərim işdə keçir. Bir dəqiqə də başımı qaşımağa vaxtım olmur. Elə ki, axşam düşür. Gəlirəm evə. Tək tənha. Deyirəm, kaş Muradım yanımda olaydı. Olmaz ki, ayrı düşməyək. Buyur, Musa kişi gəldi. Gəldi ki, məni göylərdən dartıb salsın yerə. Sənə nə olub, Murad? Bilmirəm, məni görməyə gəlmirsən, yoxsa Musa kişi ilə söhbətə. Bir aydır bir-birimizi görmürük. Yenə hər şey deyəm. Hə, köhnə havaları çalırsan. Buyurun, Musa kişi. Baxışdın, deyəsən, devah gəlmişəm, Frəngiz xanım. Bu nə sözdür, əsl vaxtıdır. Buyurun. Yox, gedim, sonra gəlləm. Sonra niyə, Musa kişi? Buyurun, əyləşin. Nə olmayım sizə? Yox, qal. Bu söhbətin sənə də az çox dəxli var. Dostun haqqında danışacaq. Dostun Feyzi haqqında. Sən komissiyanı inandırmısan ki, Feyzinin hesabatında kəmkəsir yoxdur, məni də inandır, Murad. Feyzi təmiz adamdır. Bunu mən deyirəm. Sənin ərin. Cəmaat ayrı söz danışır. Musa kişi, niyə dinmirsiniz? Safxoz direktorunu duyuq salan gərəkçisiz olmuşsuz. Bilmirəm, bəlkə də özündən uydurur. Yox, uydurub eləmir. Mən demişəm ona. Onda başa salın görək nə məsələdir? Axı, kimə gərəkdir bu? Necə kimə gərəkdir? Mən axmaq nə bilim. Belə çıxır ki, daşı sizin bostana mən atmışam. Bizim bostana? Bəli. Açıq danışın. Bundan da açıq, kör-kör, gör-gör də. Musa kişi, oxu atıb yayı gizlətməyin. Xeyr, gizlətmirəm. Ərzəm yazmışam. Qoy məni firmadan götürsünlər, gedib çobanlıq eləyəm. Az açım, ağrımaz başım. Onda çox adam arxayınlaşar. Murad da.
Feyzi de, elə siz de. Sizden çok razıyam Musa kişi. Baş ağrısı olmamak için yaxanızı kenara çekirsiniz. Ne olar, belki de bazılarına böyle sərfəlidir. Mən səslin deyil ona göre gelmişim. Gelmişim düzünü öğrenim, öğreneceğim de. Dünyada düzlükten güzel şey yoktu ama indi düzlük işlemir kızım. Demeli boyun kaçırırsınız. Musa kişi, sizi büroya çağırmalı olacağız. Ha, neye göre? Demişim ki Feyzi, erinizin kanadı altında sığınak tapıp çürbücür fırıllarla meşguldur, ona göre? Gelin səbirde danışaq. Ha, söz sizindi. Bu iki ilde Murad'ın apardığı tədqiqat savxoza bağ oturup. Yani? Yani Murad gördü ki, az balarırıq. Subut eləməyə başladı ki, her koyunu ilde iki defa doğdurmaq olar. Axı bu, bu heyvandı. Maşın değil. Hiç olur koyunlar, telef olur. Hani Feyzi'nin evvelki sürüleri? Yarısı kalmayıp. Feyzi kamçoban değil ha. Bilirdi xeyir olacaq. Çok yaxşı bilirdi. Ona göre de koşuldu bu işe. Musa kişi, hiç utanmırsınız? Saç sakalınız ağarıp digel kişiye şer atırsınız. Musa kişi, xahiş edirəm gedin. Özümüz ayırt eləyərik. Bu nədir, yaşlı adamla necə danışırsan? Başa düş, o tək Feyzini ləkələmir, məni də qara yaxır! Nə oldu, Firəngizə dedin nələr olur burada? Arvad, sən əzizlərim canı, əl çək yaxamdan! Yox, mən bu işi belə qoymaram. Sən ki belə ağcıyarsan, özüm danışaram ona. Görərsən indi, görərsən. Bax, sən nəyə inanırsan, elmə yoxsa dedikoduya? Hələ ki mənə aydın deyil. Aydın olmayan nədir? Hələ bilmirəm. Sənin elmin düzdü, yoxsa o dedikodu? Bu söz söhbətdən adam bildiyini detirər. İstəyirsən dissertasiyanı, laf akademiyaya göndər. Hamı oxuyub bəyənəcək. Belə çıxır ki, sənin sözündən belə çıxır ki, deyilənlər hamısı yalandı, Murad. Bilirsən, düzü məsələ belədir. İki il hər şey qaydasınca gedirdi, düşündüyüm kimi. Bu ilin əvvəlində nəsə biraz düz gətirmədi. Heç bilmirəm, niyə? Elimdə belə şeylər olur. Axı, təzə işdi. Qışın axırı idi. Ezəmiyyətə getdim, sən də bilirsən. Qaydan kimi soruşdum Feyzidən. Bu da dedi, lap yaxşı dişlər. Onda bu söhbət başladı. Güya Feyzi kələk işlədir. Kim nə deyirdisi, mən inanmıram buna. Murad, bilirsən Feyzinin təmiz olmağına niyə arxayınsan? Ona görə ki, belə daha çox sərf eləyirsənə. Beşçə dəqiqə bundan əvvəl Musa kişini qovdun. Özün de, apardığın təcrübənin ferma müdürünə nə ziyanı var? Safxoz direktoru da o cür. Əksinə onların adıdır, kim şan şöhrətdən qaçar? Amma nöqsanı vaxtında görmək lazımdır. Onlar sənin ləybəyə xadadılar, görəsən niyə, nə lazımdır onlara? Çünki adı da şöhrəti də halallıqla qazanmaq istəyirlər. Sənsə disertasiya hayındasan, Murad. Əslində sənin işin bir qara quruşa dəyməz. Ona görə ki, saxta məlumata əsaslanıbsan. Heç səndən gözləməzdim bunu. Demək asandı. İki il yaxşı səmərəsi oldu. Ötəri uğursuzluğa görə xət çəkim üstündən. O iki ilin uğurlarına çox da güvənmə. Nə? Murad, əminsən ki, Feyzi o vaxt da aldatmayıb səni?
Yok, öyle şey olabilmez. Olabilir Murat müəllim. Feyzi? Frengiz hanım onsuz da her şeyi bilecek. Feyzi, zarafatı boşla. Ne zarafat? Başlayın ki narahat eliyirəm, Frengiz hanım. 18 kişi de, o savxoz direktörü de, Murat müəllim işe başlayan günden dediler bir şey çıkmaz bundan. Bəs siz? Ne mən? Mən çoban babayam, ne bilirəm elmi nədir? Murat müəllimə kömək lazım idi. Tək əldən səs çıkmaz deyiblər. Ne başınızı ağrıdım, gördüm çətinə düşüb, dedim gerek kömək eləyəm kişiyə. 2 il sərasər ürəyimizdən keçən kim oldu, 3-cü il bəxtimiz gətirmədi. İşdi də, belə də olur. Başqa adam olsaydı nə vardı, mənlə iş yoxdu. İndi pisdi vəziyyət. Murat müəllimin halı nə tər olar. Ona görə dedim, gəl bu oyundan təmiz çıx. Yəni? Frengiz hanım, mən öz işimi çox yaxşı bilirəm. 100 komissiya gələ ha, tutduğum işdən baş açmaz. Əcəb arxayın danışırsan. Mən həmişə arxayınam, Murat müəllim. Yaxşı bəs istədiyiniz sayda quzunu hardan, nə yolla alırdınız? Belə şeyləri deməzdər, Frengiz hanım. Siz bilirdiniz. Murad'ın eksperimenti hara aparıb çıxaracaq? Bilirdim yoldaş Tahirova. Belə şey bilməsəm, məndən nə çoban? Amma neynəmək olardı? Axı Murad müəllim disertasiyasını qutarmalıydı. Mən yaxşı bilirdim bunu. Özünüzü de unutmurdunuz, düzdü? Ha, bəs necə? Gərə bir iş görəndə özünü de yaddan çıxarmayasan. Murad müəllimə elmə ad filan, mənə də... Aydın məsələdir, yüksək göstərici əldə eləyən çobanı nə gözləyir? Nə? Cəmaatın dedikodusu... Safxoz direktorunun paxıllığı... Musa kişinin hədiyanı... Siba arvadın... Atmacaları... Ay Murat, Frengiz hanım diye sen inanlı ha. Hayır Frengiz hanım, ben o adamların dilinden danışırdım ki bizi lekelemek istiyorlar. Öyle şey yoktu. Sahtekarlık zadı yoktu. Sen bir buna bak. Gör necə arxayın danışır. Elə bilir hamının başına torba salacaq. Aldadıb yoldan çıxaracaq ya da qorxudacaq. Qoy danışsın. Duyuq salmayayım hələ. Yaxşı, mən gedim. Siz Allah, zarafatımdan incinməyin. Zarafatdır da. Toyda gözləyirəm sizi, mənim üçün baş ucalığı olar gəlsəz. Hökmən gələcək, hökmən, dəvətinizə görə sağ olun. Tez gəlin, ha? Yaxşı. Sağ olun. Sənə demirdim Feyziyə şəratırlar. Qaldı dissertasiyam, yoxlatdır. Oyan buyan olsa, öz əlimlə cırıram. Sən niyə belə sadəlövsən, Murad? Thank you.
Ümitsiz qonağımız Frəngiz xanıma yer düzəltmədi. Dostlar! Hoş gəlmişsiniz. Buyurun, əyləşin. Heç ağlım kəsmir. Yəni, Frəngiz xanım xəbərsizdir. Bu Feyzi laf şeytanda azdırar, tanımırsız göyə. Hamısı sizə görədir. Musa, özünüzü pis eləmək istəmirsiniz. Dinib danışmırsınız, elə küncdə bucaqda bizi şub oturmuşsun. O da Feyzi kimlərə əl verir. Hanı onun şoförü? Nə bilim hanı? Nə iş yaratmaz adamsınız? İstəyirsən çağırım gəlsin. Gərək mən deyəm hər şeyi, şoför hər gün onun yanında olur. Tap gəti bura. Hörmətli qonaqlar, biz bugün Feyzinin, Əziz Xələf oğlu Alxasın toy məclisinə yığışmışıq. Nə deyim, hamı bilir ki, Feyzi necə gözəl insandır, necə yaxşı işçidir. Zənnimcə belə şad gündə ilk sözü əzizimiz, istəklimiz Frəngiz xanım söyləsə, toy yiyəsinə də xoş olar, bizə də. Sağ olun. Əlbəttə, mən də çox sevinirəm. Sevinirəm iki gəncin qovuşmağına. Biz bugün bu şənliyə xoş məramla gəlmişik. Eşitmişəm ki, Alxasla Cəmilə çox istəyir bir-birini. Onlara arzum nədir? Mehriban yaşasınlar, bir-birindən göz olsunlar. Onda xeyir-bərəkət də olar evlərində. Lakin ailə xoşbəxtliyi üçün hələ bu azdır. Əsl mənada xoşbəxtliyi axtarırlarsa, gərək ailə sevincini el-obadan ayrı düşünməsinlər. El-obanın sevincini öz ailə sevinci bilsinlər. Onda biz də arxayın nəfəs alarıq, özləri də. Gələcək birgə ailə həyatında hər iki cavana mehriban, bəxtiyar, şən günlər arzulayıram. Əcəb işdir. Özümüz Feyzinin məclisində yeyib içirik, amma Frəngizdən umkis eləyirik. Hey, bir yallı çalın! Hanı kəndim mənəm, mənəm deyən oğlanları, çıxın ortalığa görək!
dostunun məclisindən yarımçıq çıxır. Nəsə işləri dolaşıqdır. Katib boş yerə gəlməyib ki. Bəsdir, Kiri. Nə üzlə söyünsünlər? Günahın hansı Feyzidə? Feyzidə? Feyzi Muradı aldadırdı, o da inanırdı. Niyə? Öz ağlı yoxdur bəyə. İyi, bəsdir. Zənnimcə sizə hər şey aydındır, Feyzi. Bəli, gecə gündüz işdə çalış, axırdakı belə böyük mükafatdır. O düzdür, nə gecə bilmişsiz, nə gündüz. Mükafat barədə gəlin hələ danışmayaq. Hələ biraz tezdir, Feyzi. Danışmayaq. O de? Musa kişi mənim əleyhimə olan adamdır. Qoy o desin, Feyzi necə işçidir. Dillən də, Musa kişi. Niyə dinmirsən? Feyzi, sənə deyən yoxdur, pis çobansan, olmaz da. Axı, söhbət ondan getmir. Gördünüz ki, yoldaş Tahirova. Onun da dili gəlmir mənim haqqımda bəd desin. Heç kim deyə bilməz. Yaxşı, bəs onda necə olur ki, məni briqadirlikdən götürürlər? Özüm də zəhmətkeşəm, əmək qabaqçılıyam, qiyabçı tələbəyəm. Belə haqsızlığa bilmirəm necə yol verirsiniz. Məsələ bununla bitmir, Feyzi. Biz bu işləri yoxlayacaq. Hələlik sürünü Davuda təhvil verin. Mən nə deyirəm ki, katibsizsiz. Biz isə sadə zəhmətkeş çoban. Gecəmiz, gündüzümüz olmayıb, şirin canımıza qəsd eləmişik. İndi tapşırım sürünü bu gədiyə zay eləsin bir gündə. Sağlamlığım da, dincliyim də cəhənnəm. Gözümə görünmür. Muradın disertasiyası batır, Frəngiz xanım. Disertasiya haqqında ayrıca söhbət olacaq. Musa kişi, sübtezdən komissiya təşkil edin, sürünü Feyzidən alın. Sağ olun, Frəngiz xanım. Ehtimadınıza görə minnətdarım, Frəngiz xanım, sağ olun. Xoş gəldiniz. İndi başa düşürəm, məsələ nə yerdədir. Çox gec ayılmışsan, Murad. And olsun, Frəngiz. O işlərdən xəbərim yoxdur. Axı, necə ola bilər? Mənimki... elmdir, elm. Otlaqlarda az oluram, vaxt aşırı. Elə imkanım ana, hər şeyə göz qoyam. Feyzinin bütün kağız-çoğuzu qaydasındaydı. Nə əsasla ona inanmayaydım? Murad, söz onda deyil ki, Feyzi kimlər yalan məlumatlar verir. Xəbərsiz, əlavə hektarlar şunladır, nə bilim daha nə. Söz ondadır ki, insanların qəlbinə girir, onları dəyişdirir, yalana, alçaqlığa çəkirlər. Ətrafımızda elə mənəvi uçurum yaradırlar ki, ora yaxın getmək təhlükəli olur. İnsana inan, axı hər şeydən üstündür. Bu hadisə bir də ona görə dəhşətlidir ki, səni ən əziz adamından soyudur. Musa kişi, bəs nəcə bu qədər vaxtı danışmırdınız? Gərək əvvəldən başa salaydınız məni. Neçə yol demişəm, ay oğul. Neçə yol başa salmışam sən, demişəm, baş qoşma, bu işə yoxdur axırı. Demisiniz, Feyzi də onda məni yaman inandırmışdı. Necə inanmayaydım ona, axı o sizin aranızda ən adlı sanlı çobanlardandır. Düzdür oğul, amma Feyzi çobandır. Sən ki, oxumuşsan, savadın var.
Bari bir yol fikirleşeydin, niye sağına soluna geçir bu adam? Bir on demek ki sana hürmeti var, ona göre. Gün kim aydınlı niye? Feyzi görse ki bir işte hayrı var, doğma balasını da taptalıyar. Aydan be. İndi bana, aydın olur. Ona da min şükür. Ama incime, bu sözlerime yaman gülmeyim gelir. Tefelerden demiştik sana, şerefsiz adlandırdın bizi. Değirdin yalandı, böhtandı. Ama indi, onu yükselirsen hamıdan. Bir yabır oldum. Sen haline gelen eledin Musa kişi. Git. Git Musa kişi, benim Murat müellimle söhbetim var biraz. Murat, belə oldu indi, o cızma qaran nəydi axı? Nəydi ki, axmaqlıq eləyib duruydum dalında? Elə bilirsən, boş-boşuna düşmüşdüm ortalığa. Deyirdim, nə var? Dolaşsaq, dağ kimi arvadın var. Yox, Murat müəllim, yaxşı saxla qulağında. Güdaza getməkdirsə, bir yerdə getməliyik. Soruşub eləsələr məndən, deyərəm, Frəngiz xanım, özü çağırdı məni. Dedi, Murat müəllim üçün şərait yarat. Onda siz dilişərsiz. Sən də gözəl xanımın da. Feyzi? Elxan, Bahadır, tez olun! Ne oldu Feyzi? Ne dayanmışsınız, hali yetirin! Gerek yeri geceyle öz koyun kızımızı sürüden ayırak! Gerek! Alırsız sürünü elimden! Alın! Aparın! Kömeği eliye! Alar! Alın! Aparın! Ama Feyzi de can vermez size! Xala, o yaramaza görə heç çay da keçmir boğazımdan. Fikir vermə. Pis adam elə ona görə pisdir ki, qanqaralıq salır, ürək sındırır. Dünya qurulandan belədir. O əsl fırıldaqçıdır. Abırlı adamlar da bunu bilə-bilə elələrinin tərəfini saxlayırlar. Qorxulu budur. Sən bilə Muradın xəbəri vardı. Muradın? Heç inanmıram xəbəri olmasın. Çörəyi qulağına yemir ki. Ağlım kəsmir ki, Murad Feyziyə uya.
Bilmirəm, heç nə bilmirəm. Yaxşı, birdən doğru çıxdı. Onda? Onda? Ümid varam ki, onda Frəngiz adında qızın olduğunu unutmayacaqsan. Alxaz! Alxaz! Ata, siz nə inəmək istəyirsiniz axı? Kız sızmış çöç! Elə bir sən çatmırdın! Yeri dediyim kim elə, yeri! Nə durub baxırsınız? İstəyirsiniz gəlib üstümüzə çıxsınlar? Qulaq as Feyzi! Qoyunları gizlətsə yaxşı olmaz bizim üçün, fikirlək bir az! Gizlətməsək də pisdir, alacaqlar əlimizdən. Bahadır, qorxursan acından öləsən. Götür 5-6 qoyun apar. Əslində, axı ondan çox nəyinə gərəkdir? Elxan çox istəmir, aparın! Aparın hamısını! Qan tutub gözünü, Feyzi. Səfi, biraz fikirləş! Gəlib görsələr, safxozun otlaqlarında qoyun quzumuzu otarırıq özdə sürüylə, bilirsən nə olar, basarlar dama! Ömrü boyu, gözü kölgəli gəzməkdənsə o yaxşıdır. Elxan, baxmaram qardaşımdan! Feyzi, laf quduzulaşmısan! Bilirdim tamahkarlığın axırda bura gətirib çıxaracaq! Bəsdir, bizdən əlini üz! Elxan, gedək! Bizim günahımız onsuz da çoxdur! Murad müəllim, Murad müəllim, atam sürüdən çoxlu qoyun ayırıb, harasa apardı.
müraciət eləmə Musa, bilirsən ki mən haqlıyam. Budur, buradadır. Feyzi, nə oldu? Axır dincəldi? Yenə olmadı, bayquş. Eşitmisən Musa, belə bir məsəl var. Boşdan bir çıxar, bəkdən iki. Çıx sudan, sətəlcəm olarsa! Bu dilsiz ağızsız kağızlar neynəsin Murad? Elə ki insanın bir günahı olur. Özündən savayı hər şeyi təqsirkar eləməyə çalışır. Bu yolla bir təskinlik tapır, əməlinə haqq qazandırır. Amma bu da çıxış, nicat deyil, Murad. Heç kimi taqsırlandırmıram mən, heç kimi. Nə də aman diləyirəm. Əlbəttə, Firəngiz. Məni qorxaq, aciz də adlandıra bilərsən. Haqqım var buna. Amma indi... hər şeyi götür qoy eləyəm gərək. Sən get, Firəngiz. Tək burax məni. Murad, yenə nə oldu? Firəngiz niyə getdi? Mən xahiş elədim ana. Firəngiz mənə hər şeyi danışdı. Dünyasında ağlıma gəlməzdi ki, oğlum belə bir iş tutsun. Nə üzlə adamlara baxacaqsan? Papağını qoy qabağına, fikirləş. Gör nə yolla əvvəlki hörmət izzətini qaytara bilərsən. Yoxsa bugündən ananı ölmüş bil. Onun belə yazıq görkəmi məni də məyus elədi. Tək işindən soyumasın. İndi yeganə təsəllisi budur. Yox, Murad, elə bilmə ki, səni rahat bıraxacaqım. İkimiz də itirdik rahatlığımızı. Görünür, çox şey təzədən başlamalıyıq. İlk sözüm də bu olacaq. Deyəcəyim ki, sevirəm səni, yaşaya bilmirəm sənsiz. Şəbax, gör nə vaxtı bu sirli, sehirli sözləri demirik bir-birimizə.